Gözəllik, ehtiram, sədaqət rəmzi hesab edilən Kəlağayı özündə qədim tariximizi, mədəniyyət və adət-ənənələrimizi yaşadır. Bu fikirlər Qazax Ədəbiyyat Müzeyində Azərbaycan Kəlağaylarının təbliği layihəsi çərçivəsində keçirilən tədbirdə səsləndirilib. Qeyd edilib ki, əvvəlki şöhrətinin özünə qaytarılması və gələcək nəsillərə ötürülməsi üçün Kəlağayının təbliğinə ehtiyac böyükdür. Tədbirdə səsləndirilən ifalar, saz havaları, Kəlağayı haqqında söylənilən şeirlər tamaşaçılar tərəfindən rəğbətlidir. Kəlağayımız milliliyimizdir, adət-ənənəmizdir, yaraşığımızdır, tariximizdir və bunun əzəlki şan şöhrətini özünə qaytarmaq istəyirik və istəyirik ki, gənclər Kəlağayını sevsin və onun mənasını, onun məna çalarlarını, onun naxışlarını, onun rənglərini bilsin. Kəlağayının UNESCO-ya daxil olmasının 10 illiyi olduğu üçün biz Azərbaycanın bütün bölgələrində təbliğ edirik həm sazımızla, həm Kəlağayımızla. Nənələrimizdən, analarımızdan bizə miras qalmış bu Kəlağay, bu baş örtüsü çox doğmadır hər bir Azərbaycan xanımına, onların abrı ismətidir.